14 Dekabr saat 00.00'dan Çimlerin 1. il 18 yanvar saat 00.00'a dek Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisinə, eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Bilasuvar və İsmaili rayon mərkəzlərinə giriş-çıxış dayandırılır. Bu haqda operativ qərargah məlumat yayıb. Qeyd edilir ki, operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərinin və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyinin nəqliyyat vasitələrinin hərəkəti istisnadır.